Avropa Birliyi Ermənistana tərəfdaşların müdafiə qabiliyyətini artırmaq üçün nəzərdə tutulmuş xüsusi fondan yardım göstərməkdən imtina edib. Bu barədə Ermənistan parlamentinin sədri Alen Simonyan məlumat verib. O, Polşaya səfəri zamanı Prezident Andrzej Duda ilə görüşdə Avropa Birliyinin qərarından şikayətlənib. Simonyan bildirib ki, Ermənistan hökuməti inkişaf etməkdə olan ölkələrə hərbi yardım üçün Avropa Birliyinin 2021-ci ildə yaratdığı Avropa Sülh Fondundan texniki yardım istəyib. Qeyd edək ki, Ermənistanın müraciətinin Azərbaycanla olan münaqişənin həssaslığı və Avropa Birliyinin iki ölkə arasında münasibətləri yaxşılaşdırmaq üçün vasitəçilik cəhdləri əsas gətirilərək rədd edildiyi bildirilir.